Son günlər dünyanın müxtəlif ölkələrində yaşayan azərbaycanlılar Ermənistanın ölkəmizin dövlət sərhəddində təxribatlar törətməsinə etiraz olaraq müxtəlif ölkələrdə aksiyalar keçirirlər. Aksiyalardan biri Londonda Ermənistan səfirliyinin qarşısında baş tutub. Bu şəhərdə yaşayan azərbaycanlılar səfirliyin binasının qarşısına toplanaraq Ermənistanın Azərbaycanın Tovuz rayonu istiqamətində törətdiyi təxribatlara etirazlarını bildiriblər. Qarabağ bizimdir, bizim olacaq, işğalçı Ermənistan şüarları səsləndirən aksiya iştirakçıları Ermənistanın təxribatları dərhal dayandırmasını, Azərbaycan torpaqlarının işğalına son verməsini tələb ediblər. Ermənilər bu aksiyada da təxribat təyilatıblar. Dinc aksiyacılara hücum edən erməni xuliganlar bir nəfərə xəsarət yetiriblər. Polisin müdaxiləsindən sonra tərəflər ayrılıb, aksiya davam edib. Amerika Birləşmiş Ştatlarında yaşayan soydaşlarımız da Vaşinqtonda Ermənistan səfirliyinin qarşısında toplaşaraq baş verənlərə öz kəskin etirazlarını bildiriblər. Əllərində Azərbaycan və Türkiyə bayraqlarını, erməni təxribatları zamanı qəhrəmancasına həlak olmuş şəhidlərimizin şəkillərini, müxtəlif şüarların yazıldığı plakatları tutan soydaşlarımız Ermənistan səfirliyinin önündə Azərbaycanın dövlət himnini oxuyublar. Növbəti dəstək aksiyası Polşada baş tutub. Həm yerlərimiz bir qrup erməninin Azərbaycan səfirliyinə qarşı təxribatına cavab olaraq toplaşıb. Azərbaycan səfirliyinin binası önündə vandal aktları törətmək istəyən 30 erməninin yolunu əllərində Azərbaycan bayraqları olan azərbaycanlılar kəsib. Vətənpərvər soydaşlarımız təxribata, Ermənistanın torpaqlarımızı işğal etməsinə etiraz şüarları yazılmış plakatları qaldırıb, Azərbaycanın dövlət himnini, əsgər marşını ifadə ediblər. Azərbaycanın Rusiyadakı səfirliyinin önündə də azərbaycanlılar yığışaraq ordumuza dəstəklərini nümayiş etdiriblər. Səfirliyin qarşısında yığışan soydaşlarımızın qarşısına Azərbaycanın Rusiya Federasiyasındakı səfiri Polad Bülbüloğlu çıxıb və hər kəsə təşəkkürünü bildirib. Pandemiya vaxtı baş tutmuş toplantıya səfir Polad Bülbüloğlunun xahişi ilə yerli hüquq mühafizə orqanları müdaxilə etməyib və toplaşan şəxslərə öz mövqelərini bildirmək üçün imkan yaradıb. Bizim Azərbaycan milləti bir daha göstərib ki, vətən üçün, Qarabağ üçün, Azərbaycanın müstəqilliyi üçün öz ömürlərindən də keçməyə hazırdırlar. Dəstək aksiyası eyni zamanda Rusiyanın Sankt-Peterburq şəhərində də keçirilib. Gürcüstan-Azərbaycan sərhəddindəki Qırmızı Körpü sərhəd keçid məntəqəsi yaxınlığında da Gürcüstan-Azərbaycanlıları ordumuza dəstək aksiyası keçirib. Aksiyada son günlər Ermənistanın Azərbaycana qarşı törətdiyi hücumlar və təxribatlar pislənilib. Soydaşlarımız Azərbaycanın haqlı mövqeyini dəstəklədiklərini bildiriblər. Bütün bunlar mənfur qonşumuzun nə qədər çarəsiz, nə qədər çıxılmaz vəziyyətdə olduğunun, Azərbaycanın isə haqq səsini eşitdirməyə nə qədər qadir bir ölkə olduğunun göstəricisidir. Minayə Zamanova, Baku TV.